Mən gələcəyim psixologiyam. Əvvəllər həkim olmaq arzusundaydım. Lakin bəzi səbəblərə görə tibb üzrə getmədim. Həkim bədəni müalicədir, psixolog isə ruhu. Ona görə də psixologiyanı seçdim. Niyə RUDN? Çünki çox məşhur bir universitetdir və yüksək reytinglərə malikdir. Bu da mənim üçün çox vacibdir. Hələ daxil olmamışdan əvvəl rəsmi saytda və sosial şəbəkələrdə bu universitet haqqında məlumatlar topladım və hər şey ürəyimcə oldu. Bakalavrı fərqlənmə diplomundan bitirmişəm. Hal-hazırda magistraturada təhsil alıram. Ondan sonra aspiranturaya getməyi planlaşdırıram. Mən heç vaxt ucaldığım yerdə dayanmağı sevmirəm. Parlaq gələcəyim üçün düşünürəm ki, aspirantura faydalı olacaq. Təhsilimi bitirəndən sonra hal-hazırda oxuduğum RUDN Universitetinin Filologiya Fakültəsinin Psixologiya və Pedagogika kafedrasında müəllim olmaq istəyirəm. Orada özümü çox rahat hiss edirəm. Eyni zamanda psixoloq kimi işləmək istəyirəm. Tələbə həyatım çox zəngindir. Üz fakültetin sədriyəm. Bundan əlavə tip könüllüsüyəm, siravi könüllüsüyəm və psixoloq könüllüsüyəm. Mən konferanslarda çıxış edirəm. Elmi jurnallarda məqalələrim dərc olunub. Mənim üçün RUDN Universitetində 5 illik təhsil böyük həyat təcrübəsidir. Bütün indiki dostlarımı burada tapdım. Təhsildən yanaşı burada hər gün bayramdır. Mənim üçün RUDN Universiteti həyatı təyin edən 4 hərfdir. İnkişaf, uğur, dostluq, ümid.